Səni bu gecəyə tapşırıram. Get. Səni tapşırıram ay işığına. Astaca, astaca, aram aram get. Çağırsam dayanma qışqırığıma. Düz yeri burulma döngəyə, tinə. Qoy hələ biraz da görüm mən səni. Hayana gedirsən, kimin ömrünə? Mən yola salıram ömrümdən səni. Gedirsən, yerişin nə qorxacaqdı? Hardasa uluyan bir tənha it var. Qayıtmaq istəsən, qapım açıqdı. Hələ ay batmayıb. Hələ ümid var.